ağlı valla. Bizim bugünkü Azərbaycan dili dərsindən olan mövzumuz niyə siz deyirik mətni üzrə işdir. Eyni zamanda biz bugün ərizənin yazılma qaydası ilə də tanış olacağıq. Uşaqlar, siz artıq niyə siz deyirik mətnini oxumusunuz və orada bildiniz ki, biz siz sözünü bəzən böyük hərflə, bəzən isə kiçik hərflə yaza bilərik. Bəs görəsən, nə zaman biz siz sözünü böyük hərflə, nə zaman isə kiçik hərflə yazırıq? Gəlin əvvəl aydınlaşdıraq ki, biz sizi hansı nitqsəs kimi tanıyırıq? Siz əvəzlikdir və ikinci şəxsin cəmini bildirən əvəzlikdir. Uşaqlar, sizi biz cəm formasında, yəni bir neçə şəxs birlikdə olduğu zaman da istifadə edirik. Eyni zamanda özümüzdən yaşca böyük şəxsə də siz deyə müraciət edirik. Və biz sizi o zaman balaca yazırıq ki, cəm şəklini bildirir. Əgər biz hər hansısa bir sənədin yazılmasında özümüzdən həm vəzifəcə, həm yaşca böyük olan şəxsə müraciət edəcəksə, o zaman biz siz sözünü böyük hərflə yazırıq. Gəlin, indi dediyim ərizənin yazılma forması ilə tanış olaq. Uşaqlar, ərizə bir sənəddir. Hər hansısa bir mövzu üzrə siz bir şəxsə müraciət eləmək istəsəz, ondan nəyəsə xahiş etmək istəsəz, ona rəsmi şəkildə ərizə yazmaqla müraciət eləməlisiniz. Ərizənin yazılma forması belədir. Təsəvvür edin ki, sizin əlinizin altında bir A4 vərəqi var və həmin A4 vərəqinin yuxarı sağ küncündə baxın, belə bir boşluq var. Mən onları xətlə göstərmişəm. Bu deməkdir ki, orada sözlər yazılacaq. Mən birazdan sizin nümunə üzərində daha yaxşı öz fikirlərimi izah eləməyə çalışacağım. Gəlin, baxaq, görək, ərizənin bu hissəsində nə yazılmalıdır? Uşaqlar, ərizənin bu hissəsində ərizənin kimə yazıldığı və kimin tərəfindən yazıldığı qeyd olunmalıdır. Daha sonra isə ərizənin başlığı gəlir. Uşaqlar, bir də onu qeyd eləmək istəyirəm ki, ərizənin kimə yazıldığını göstərərkən həmin şəxsin vəzifəsini qeyd eləməyi unutmayın. Eyni zamanda özünüzün də kim olduğunu yazmaq mütləqdir. Yəni, təkcə siz adınızı və yaxud soyadınızı yazmaqla ərizəni tamamlamış sayılmırsınız. Siz mütləq oxuduğunuz yeri və yaxud məktəbin ünvanını və ya yaşadığınız yeri orada qeyd eləməlisiniz ki, sizin kim olduğunuz bilinsin. Mərkəzdə ərizə sözünü yazırıq, növbəti sətirdə isə müraciət etdiyimiz adamın adını yaza bilərik və yaxud ona cənab deyə müraciət edə bilərik. Məsələn, burada yazmaq olar, hörmətli, məsələn, Ramiz müəllim, hörmətli cənab direktor və s. Burada müraciət olunan şəxsin adı yazıldıqdan sonra biz ərizənin məzmun hissəsinə nəzər salmalıyıq. Məzmun hissədə isə ərizəni hansı mövzu üzrə yazacağımızı qeyd edirik. Yəni, biz ərizə yazdığımız şəxsdən nəyi istəyəcəyik, nəyi xahiş edəcəyik və yaxud onu nə haqda məlumatlandıracaq. Baxın, onları burada qeyd eləməlisiniz. Və yaddan çıxarmayın uşaqlar, ərizə yazarkən mütləq sonluqda xahiş edirəm sözünü yazmalısınız. Çünki ərizə xahiş əsasında yazılır. Daha sonra isə sonluqda imza və tarix qoyulmalıdır. Uşaqlar, siz 4-cü sinif şagirdlərsiniz. Ola bilər ki, sizin içərinizdən bəziləri imza atmağı bacarmır. Narahat olmayın, burada siz özünüzün adınızı və soyadınızı da yazmaqla kifayətlənə bilərsiniz. Amma böyüklər təbii ki, burada öz imzalarını atıb, daha sonra ad və soyadını qeyd edirlər. Eyni zamanda burada ərizənin məhz yazıldığı tarixi qeyd eləməlisiniz. Məsələn, o ayın 23-ü, 25-i ola bilər. Mütləq ayı, günü və ili qeyd etməlisiniz. Bu qədər uşaqlar. Artıq biz ərizənin hansı formada yazıldığını öyrəndik. İndi isə gəlin bir nümunə üzərində onu nəzərdən keçirdik. Mənim mövzum belədir. Məktəbdə yerləşən bir şahmat dərnəyinə üzv olmaq istəyən Kamal, yəni şahmat dərnəyinin rəhbərinə, Cavid müəllimə bir ərizə ilə müraciət eləmək istəyir. Gəlin o ərizəyə diqqət yetirək. Gördüyünüz kimi, birinci hissədə o, Cavid müəllimin adını, soyadını və onun vəzifəsini qeyd edib, yəni onun kim olduğunu bildirib. Şahmat dərnəyinin rəhbəri Cavid Kərimova. Artıq biz kimə ərizənin ünvanlandığını bildik. İndi isə gəlin, görək o ərizəni yazan kimdir? Uşaqlar, mən burada məktəbin nömrəsini xüsusilə qeyd eləməmişəm, çünki şahmat dərnəyi elə məktəbin içində yerləşir. Ona görə məktəbin adını qeyd eləməyə ehtiyac yoxdur. Sadəcə sinifin nömrəsini qeyd eləsiniz, kifayətdir.
4A sinif şagirdi Babayev Kamal İdris oğlundan. Uşaqlar, bunu tam şəkildə belə yazmaq vacibdir. Çünki kimin tərəfindən ərizənin yazılması mütləq bilinməlidir. Yenə mərkəzdə ərizə sözünü yazdıq və ardıcılığa yenə diqqət yetiririk. Hörmətli Cavid müəllim, müraciət olundu. İndi isə məzmunla tanış olaq. Mənim şahmat klubuna üzv olmağıma icazə verməyinizi sizdən xahiş edirəm. Gördüyünüz kimi burada Kamal Cavid müəllim ondan həm yaşca böyük olduğuna görə, həm də ki onun müraciət elədiyi şəxsin şahmat dərnəyinin rəhbəri olduğuna görə ona siz deyə müraciət edib və sizi böyük hərflə qeyd edib. Daha sonra isə imza olan hissədə Kamal öz adını və soyadını qeyd etmişdi, Kamal Babayev və tarix olaraq isə sadəcə olaraq ayın 23-ünü qeyd etmişdi, 23 noyabr 2020-ci il. Bu qədər ağıllı ballar. Biz artıq bir nümunə üzərində ərizənin necə yazılmağını, hansı məqamlara diqqət yetirəcəyimizi öyrəndik. İndi isə gəlin dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqlara nəzər salaq. Həmin tapşırıqlar bunlardır. Səhifə 59-da çalışma 1 və 2-ni yerinə yetirəcəksiniz. Hər iki çalışma mətnlə bağlı olan çalışmalardır. Amma çalışmalardan biri isə bizim keçən dərs keçdiyimiz amonim sözlərlə bağlıdır. Diqqətli olun, mən əminəm ki, həmin tapşırığın ötəsində siz gələ biləcəksiniz. İkinci isə verilmiş mövzuda ərizə yazmaq lazımdır. Mövzu nədən ibarət olacaq? Təsəvvür edin ki, siz beynəlxalq bir yarışda iştirak eləmək üçün Azərbaycanın hər hansı bir rayonuna səfərə getməlisiniz və bununla əlaqədar olaraq siz bir neçə gün məktəbdə iştirak etməyəcəksiniz. Bu haqda məlumat vermək və icazə almaq məqsədi ilə siz məktəb direktoruna ərizə yazmalısınız. Baxın, mövzunu artıq mən sizə dedim. Hara getməli olduğunuzu artıq siz müəyyənləşdirə bilərsiniz. Yəni, istənilən rayonumuzun adını qeyd edə bilərsiniz. Həmçinin beynəlxalq yarışın adını da qeyd edə bilərsiniz. Yəni, siz hansı yarışda iştirak etmək üçün hansı rayona gedirsiniz. Və üçüncü tapşırığım isə öz arşınınla ölçmə mətnini öncədən oxumaq lazımdır. Yəni, növbəti dərsə hazırlaşmaq lazımdır. Bu qədər ağıllı balalar. Biz artıq bugünkü dərsimizə aid olan tapşırıqları necə həll edəcəyimizi öyrəndik. İndi isə koronavirus təhlükəsindən qorunmağın yollarını bir daha təkrar edək. Maska taxırıq, ara məsafəsini gözləyirik və əllərimizi daim təmiz su, sabun və dezinfeksə edici vasitələrlə yuyuruq. Beləliklə, həm özümüzü, həm başqalarını qorumuş oluruq. Sağ olun, sağlam olun, növbəti dərslərdə mütləq görüşərik. Salam, əziz uşaqlar. Bugünkü dərsimizin mövzusu 2 rəqəmli ədədin 1 rəqəmli ədədə bölünməsi olacaq. Xatırlayırsınızsa, ötən dərsimizdə biz bu haqda sizinlə danışmışdıq. Bugünkü dərsimizdə də yenə də bu mövzuda işimizi davam etdirəcəyik. Gəlin dərsliyimizin 37-ci səhifəsindəki tapşırıqlardan bir neçəsi ilə tanış olaq. İlk tanış olacağımız tapşırıq 4-cü tapşırıq olacaq. Tapşırığın şərtini oxuyaq. Verilmiş misalda düzbucaqlının yerində ən böyük ədəd neçə ola bilər? Əgər xatırlayırsınızsa, qalıqlı bölməni yoxlamaq üçün qisməti bölənə vurub, üzərini qalığı əlavə etdikdə bölünən alınarsa, deməli qalıqlı bölməni düzgün yerinə yetirmişik. Bax, bu qaydanı biz bu misalda tətbiq etməklə düzbucaqlının yerində ola biləcək ən böyük ədədi müəyyən edə bilərik. Və qalıqlı bölmə ilə tanış olarkən bir başqa qaydanı da sizinlə qeyd etmişdik. O qayda bundan ibarət idi ki, qalıq həmişə böləndən kiçik olmalıdır. Baxdığımız misalda bölən 7-yə bərabərdir. Deməli, o zaman bizim qalığımız 1, 2, 3, 4, 5 və 6-ya bərabər ola bilər. Belə ki, əgər qalıqlar qeyd etdiyimiz kimi 1-dən 6-ya qədər ədəd ola bilərsə, və mən bu bölməni yoxlamaq üçün qisməti bölənə vurub üzərinə qalığı əlavə edəcəyəmsə, o zaman qalığın da ən böyüyünü götürməklə düzbucağının yerində dayanacaq ən böyük ədədi tapa bilərəm. Gəlin, bu qaydanı tətbiq etməklə misalımızı yerinə yetirək. Beləliklə, qisməti bölənə vurub üzərinə qalığı əlavə etməliyik. Qalığın da dedik ən böyüyünü götürsək,
bölünənin ən böyüyünü tapa bilərik. O zaman qalığımızın ən böyüyü 6 olacaqdır. Çünki qeyd etdik ki, qalıq 1-dən 6-ya qədər ədədlər ola bilər. Çünki qalıq həmişə böləndən kiçik olmalıdır. Gəlin, indi bu misalı hesablayaq. 7 dəfə 3-ün 21, 2 onluğu yadda saxlayıram, 14 və 2 onluğu da əlavə etdikdə 161. Və üzərinə qalığı əlavə etsək, o zaman düzbucağını yerində dayana biləcək ən böyük bölünə 167-yə bərabər olacaq. Gəlin, bir başqa tapşırıq nümunəsinə baxaq. Dəstəyimizdə verilmiş 5-ci tapşırıqda bir neçə məsələ nümunəsi verilmişdir. Bu məsələlərin oxşar və fərqli cəhətlərini təqdim etmək lazımdır. Gəlin, əvvəlcə bir-bir məsələlərin şərti ilə tanış olaq və onları həll etməyə çalışaq. Və bu zaman alınan cavablara diqqət edək və onda bu məsələlərin oxşar və fərqli cəhətlərini müəyyən edə biləcəyik. İlk məsələmizin şərti ilə tanış olaq. 38 turistin 8 nəfərlik avtobuslarla otelə aparılması nəzərdə tutulur. Bunun üçün ən azı neçə belə avtobus lazımdır? Məsələ həllinin addımlarına görə ilk olaraq biz məsələdə nəyin verildiyini və nəyin tapılması tələb olunduğunu müəyyən edirik. Əvvəlcə, gəlin bunları xətlərin köməyi ilə qeydlər aparmaqla edək. Deməli, 38 turist verilmişdir və bu turistləri biz 8 nəfərlik avtobuslarla otelə aparmağı düşünürük. Bunun üçün bizə ən azı neçə avtobus lazım olacaq? Gəlin, məsələmizin həllini düşünək. Təbii ki, biz burada əgər 38 turisti 8-8 olmaqla avtobuslara yerləşdirməyi planlaşdırırıqsa, deməli, mən burada bölmə əməlindən istifadə edəcəyim. O zaman gəlin, məsələnin həllini yerinə yetirək. Belə ki, 38-i 8-ə böldükdə, yəni 38-in içində 8-ə bölünən ən böyük ədədi tapsaq, bu zaman məlum olar ki, həmin ədəd 32-yə bərabərdir. 32-ni 8-ə böldükdə, qismətdə 4 alacaq. İndi isə qalığı hesablayaq. Qalığı əgər yadınızdadırsa, tapdığımız qisməti bölənə vururduq. Bu, 32-yə bərabərdir. 38-dən 32-ni çıxdıqda, qalıq 6-ya bərabər olacaq. Beləliklə, artıq biz məsələni həll etmiş olduq. İndi gəlin düşünək. Uşaqlar, 4 avtobus və hərəsində 8 nəfər olmaqla bu o deməkdir ki, 32 nəfəri artıq otelə aparmaq mümkündür. Bəs yerdə qalan 6 nəfəri də aparmaq üçün belə çıxır ki, bizə 5-ci avtobus da lazımdır. O zaman belə çıxır ki, məsələnin cavabında biz 4 deyil, 5 avtobus lazımdır qeyd etməliyik. Çünki qalan turistləri aparmaq üçün mütləq bizə 5-ci avtobus da lazımdır. İndi gəlin həmin tapşırıqdakı ikinci məsələnin şərti ilə tanış olaq. Konsertə bir biletin qiyməti 8 manatdır. 38 manata ən çoxu neçə bilet almaq olar? Gəlin, məsələdə verilən və axtarılan məlumatları qeyd edək. Baxdığımız məsələdə bir biletin qiyməti 8 manatadır. Bizim isə 38 manat pulumuz var və bu 38 manata ən çoxu neçə belə bilet almaq lazım olduğunu tapmaq tələb olunur. Gəlin, məsələni necə həll edəcəyimizi düşünək. Təbii ki, 38 manatın içində neçə dəfə bu 8 manatın yerləşdiyini tapacaqsa, deməli, biz burada bölmə əməlindən istifadə edəcəyik. Onda gəlin, məsələni həll edək. 38-i 8-ə böldükdə, ötən məsələnin misalında olduğu kimi düşünsək, 38-in içində 8 neçə dəfə yerləşir və yaxud 38-in içində 8-ə bölünən ən böyük ədəd hansıdır? O zaman tapırıq ki, bu qismət 4-ə bərabər olacaq və qalığı da yəqin ki, artıq müəyyən etdiniz, qalıq 6-ya bərabərdir. Gəlin, məsələnin cavabını qeyd edək. Ötən məsələdə biz qismət 4-ə bərabər olsa da cavabda 5 götürdük. Lakin burada isə uşaqlar, fikir versəniz, biz 38 manata yalnız 4 bilet ala bilərik. 5-ci bileti almaq üçün isə bizim pulumuz çatmayacaq. Çünki cəmi bizim 6 manat pulumuz qalıqdır. Biletin biri isə 8 manatdır. Deməli, cavab elə misalın içindəki qismətə bərabər olacaq. Yəni, 38 manata ən çoxu 4 bilet almaq olar.
İndi gəlin 5-ci tapşırıqda verilmiş 3-cü məsələ ilə tanış olaq. 1 meyvəli torta, 3 kivi, 2 portağal işlədilir. 38 kivi və 27 portağal ən çoxu neçə torta çatar? Yenə də məsələmizdə verilən və axtarılan məlumatları birlikdə qeyd edək. Nə verilmişdir uşaqlar? 3 kivi işlədilir torta və 2 portağal işlədilir. Bizim isə 38 kivimiz var və 27 portağalımız var. Sizcə, bax, bu qədər meyvə ən çoxu neçə torta çatar? Gəlin, bu məsələni də həll etməyə çalışaq. Təbii ki, 38 kivini əgər hər torta 3 kivi olmaqla işlətsək, deməli, burdan belə aydın olur ki, biz bölməməlindən istifadə etməliyik. Yəni, 38-i 3-ə bölməliyik. Görək, 38 kivi ən çoxu neçə torta çatacaq? 38-i 3-ə böldükdə, bu zaman 38-in içində 3 12 dəfə yerləşəcək. 12 dəfə 3-ümüz 36-ya bərabərdir və burada isə qalıq 2 qalacaqdır. İndi gəlin, 27 portağalın ən çoxu neçə torta çatdığını tapaq. Bunun üçün təbii ki, yenə də 27 portağalı əgər 2-2 tortlara işlətsək, yəni 27-ni 2-yə bölsək və bunu asanlıqla tapa bilərik ki, qismət 13-ə bərabər olacaq və qalığı müəyyən etmək üçün 2-ni 13-ə vurduqda bu 26-ya bərabərdir, 27-dən də 26-nı çıxdıqda qalıq 1 qalacaqdır. İndi isə gəlin baxaq uşaqlar, sizcə hansı sayı götürsək məsələmizin cavabı daha düzgün olar. Əgər mən 13 tortu seçsəm məsələnin cavabı olaraq, bu deməkdir ki, 13 torta düzdür, 27 portağal 13 torta çatır. Amma kivilərimizin sayısı yalnız 12 torta bəs eləyir. Bu deməkdir ki, 13 qismətini biz cavabı kimi götürə bilmərik. Onda belə çıxır ki, məsələnin cavabı olaraq biz 12 sayını götürməliyik. Çünki 12 sayını götürdükdə burada həm kivilərin, həm də portağalların sayı bizə kifayət edir. Beləliklə, məsələmizin cavabı 12 torta çatar. Bax, uşaqlar, görürsünüzmü? Bu 3 məsələnin 3-ündə də fərqli cavablar seçdik və bu cavabların fərqli seçilməsi də məhz məsələnin şərtində verilmiş o situasiyalardan asılıdır. Yəni, cavabı həmişə seçdikdə şərtdə verilmiş vəziyyətə uyğun olaraq seçim edilir. Dərsimizin sonunda isə gigiyena qaydalarını bir daha yadınıza salmaq istəyirəm. Mütləq əllərimizi tez-tez sabunla yuyuruq, dezinfeksiya edici məhsullarla təmizləyirik, məsafə saxlayırıq və maskadan istifadə edirik. Ən əsası isə uşaqlar, bax bu qaydaları yaxınlarınıza, bilməyənlərə də ötürməyi məsləhət görürəm. Sağ olun, salamat qalın. Növbəti dərsimizdə görüşənə qədər. Salam ağıllı balla. Bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz ədəb qaydaları adlanır. Gəlin görək, ədəb qaydaları nə deməkdir və o bizə nə üçün lazımdır? Uşaqlar, dərsimizə başlamazdan əvvəl sizə bir kiçik hekayəni danışmaq istəyirəm. Təsəvvür edin ki, bir iş yeri, yəni bir müəssisə işə götürülmək üçün müsabiqə elan edir və oraya iki şəxs müraciət edir. O şəxslərin hər ikisi bilik baxımından eyni səviyyədədirlər, yəni hər ikisi verilmiş sualları çox asanlıqla cavablandırırlar və bilik səviyyələri hər iki tərəfin xoşuna gəlir, yəni mütəxəssisləri qane edir. Amma davranış baxımından birinci şəxs qarşısındakı şəxsin daim sözünü kəsərək, sualı sona qədər dinləmədən onu cavablandırır. İkinci şəxs isə nəzakətli formada sona qədər sualları dinləyir və sonra cavablandırır. Eyni zamanda o, müxtəlif ədəb qaydalarına riayət edir. Sizcə, onlardan hansı bir işə götürüləcək? Təbii ki, işə götürülən şəxs ikinci şəxs olacaq. Amma əgər siz bunun səbəbini soruşacaqsınızsa, yəni bu sizdə sual yaratdısa, onu mən sizin üçün izah edə bilərəm ki, uşaqlar, ikinci şəxsin seçilməsində məqsəd ondan ibarətdir ki, onların bilik səviyyələri eyni olsa da,
ədəb, nəzakət qaydalarına riayət etmə baxımından onlar bir-birindən fərqlənirlər. Uşaqları yadınızda saxlayın ki, ədəb qaydalarına riayət edən şəxslər başqaları tərəfindən hörmətlə qarşılanır, onlar həmişə başqaları tərəfindən sevilir və təbii ki, cəmiyyətdə onlara həmişə xoş münasibət göstərilir. İndi isə gəlin baxaq, ədəbli insan necə olmalıdır? Birinci fikir verək, danışanın fikrini kəsməməlidir. Uşaqlar, bu çox böyük ədəbsizlikdir. Əgər qarşıdakı danışan şəxsin fikri kəsilirsə və kəsildiyi an öz fikrinizi bildirirsinizsə, bu kənardan heç də xoş qarşılanmır. İkinci, danışana mane olmamaq lazımdır. Uşaqlar, danışılan şəxsə müxtəlif vasitələrlə mane olmaq olar. Onun sözünü kəsməklə və yaxud artıq hərəkətlər etməklə, onun fikrini yayındırmaqla mane olmaq olar. Belə olduğu halda o həm xoş qarşılanmır, həm də böyük nəzakətsizlik sayılır. Üçüncü, sualları sona qədər dinləyib sonra cavablandırmaq lazımdır. Ağalı balla, yəqin sizdə də belə hallar olub. Bəzən sualları dinləmədən və ya sona qədər oxumadan sualı cavablandırmağa çalışırsınız. Bəzi hallarda həmin sualların cavabları səhv çıxır. Bunu bilirsinizmi nəyə görə olur? Bunun səbəbi sizin sualı sona qədər oxumamağınız və ya dinləməməyinizdir. Belə olduğu halda siz sualın sonluğunu bilmirsiniz və sualı özünüzün başa düşdüyünüz kimi cavablandırırsınız. Və bu da təbii ki, sualın cavabının səhv olmasına gətirə bilər. Ona görə bu çox böyük bir nəzakətsizlik hesab olunur. Həm də siz danışanın fikrini kəsmiş sayılırsınız. Dördüncü, kənar şəxslərin söhbətinə qulaq asmaq olmaz. Bu, böyük nəzakətsizlikdir. Ola bilər ki, sizin yanınızda kənar şəxslər hər hansısa bir mövzu ətrafında söhbət edirlər. Siz onları dinləmə məcburiyyətində deyilsiniz, həmin yerdən uzaqlaşa bilərsiniz. Əgər uzaqlaşmaq imkanınız yoxdursa, o zaman siz sakitcə kənarda dayanırsınız və mövzuya qulaq asmırsınız. İctimai yerlərdə ucadan danışmamalıdır. Uşaqlar, ictimai yer deyildiyi an bizim oxuduğumuz, yaşadığımız, istirahat etdiyimiz məkanlar və yaxud ictimai nəqliyyat nəzərdə tutulur. İctimai yerlərdə ucadan danışmaq, ucadan gülmək kənardan xoş qarşılanmır və digərlərini narahat edə bilər. Və bu narahatçılıq da sizin nəzakətsizliyinizə gətirib çıxarda bilər. Yəni, başqalarına qarşı olan nəzakətsizliyinizə, hörmətsizliyinizə səbəb ola bilər. Ona görə çalışın ictimai yerlərdə səsinizin tonuna diqqət yetirəsiniz. Ucadan danışmaq və yaxud ucadan gülmək olmaz. Növbəti, nalayiq sözlər işlətmək düzgün deyil. Uşaqlar, ümumiyyətlə, heç bir yerdə olduğunuz, oxuduğunuz, istirahat etdiyiniz heç bir yerdə nalayiq sözlərdən istifadə etməyin. Bu, sizin tərbiyənizin və ədəbinizin göstəricisidir. Və sonda, söhbət zamanı artıq hərəkətlərə yol vermək olmaz. Artıq hərəkətlər deyildi ya, sizin kənardakı şəxsi dinlədiyiniz zaman saçınızla oynamağınız və yaxud əllərinizi bir-birinə sıxaraq bərk hərəkət etdirməyiniz nəzərdə tutula bilər. Bu, kənardan xoş qarşılanmır və ədəbsizlik kimi təqdim olunur. Ona görə bu qaydalara və bundan başqa olan qaydalara diqqət yetirməlisiniz. Həmin qaydalardan digərləri isə sizin kitabınızda verilmişdir. Siz kitabınızın bu mövzu üzrə olan hissəsində verilmiş mətni oxuduğunuz zaman digər ədəb qaydaları ilə də tanış olacaqsınız. Gəlin indi müxtəlif çalışmalar vasitəsilə biz bugün öyrəndiklərimizi möhkəmlədik. Birinci tapşırığımız budur. Şəkillərdəki uşaqların davranışlarını izah edin və münasibət bildirin. Burada 3 şəkil verilmişdir. Gəlin birinci şəklə baxaq. Birinci şəkildə nə görürük? Avtobusun qapıları açılıb və növbə ilə şəxslər avtobusa minirlər. Birinci nəzakətsizlik ondan ibarətdir ki, yaşlı şəxslər dayandığı halda balaca uşaq öncədən avtobusa minməyə çalışır. Bu birinci. İkinci uşağını isə əlindəki topu bərkdən tərpədərək digər şəxslərə mane olmasıdır. Bu da nəzakətsiz hərəkətdir və bunu etmək olmaz. İkinci hala nəzər salaq. İkinci halı gördüyünüz kimi bir uşaq ayaq üstə qalxır və yaşlı bir xanıma yer verir. Bu çox
alqışlanısı bir hərəkətdir. Həmin uşaq özünün nəzakətli olduğunu nümayiş etdirir. Digər şəklə baxıb və həmin davranışı izah eləmək, ona münasibət bildirmək isə artıq sizin işinizdir. Gəlin ikinci tapşırığa baxaq. Ədəbli insan ilk növbədə özünə hörmət edir ifadəsini necə açıqlaya bilərsiniz? Bu suala cavab vermək üçün biraz düşünün. Daha sonra fikrinizi tam şəkildə hazırladıqdan sonra distant dərslərinizdə mütləq bu sualı yoldaşlarınızla müzakirə edin. Üçüncü isə cümləni tamamlayıb dəftərinizə köçürməyinizi istəyirəm. Burada belə bir cümlə verilmişdi, amma cümlə tamamlanmır, siz onu tamamlayacaqsınız. Ədəb qaydalarına əməl etmək vacibdir. Çünki səbəb-nəticə əlaqəli bu cümləni tamamlamaq isə sizin öhdənizə düşəcək. Öncə dərsinizdə verilən mətni oxuduğunuza görə siz artıq bu cümləni rahatlıqla tamamlaya bilərsiniz. Dördüncü isə cədvəli dəftərinizə çəkib tamamlamaq lazımdır, yəni işləmək lazımdır. Cədvəldə iki sütun verilmişdir. O sütunlardan biri ədəbli insana aid olan keyfiyyətləri, digəri isə ədəbli insana aid olmayan keyfiyyətləri özündə ehtiva edir. Gəlin bu cədvəli özünüzün öyrəndiklərinizə əsasən doldurun və bu cədvəli doldurduqdan sonra yaxşı olar ki, bununla bağlı olan fikirlərinizi yenə uşaqlarla müzakirə eləyəsiniz və müzakirə nəticəsində gəldiyiniz son nəticəni bir A4 vərəqində hazırlayasınız və onu təqdimat formasında öz otağınızdan asasınız. Belə olduqda siz daim ədəbli insanlara aid olan keyfiyyətlər gözünüzün qabağında olacaq və siz də həmin insanların keyfiyyətlərini özünüzdə formalaşdıracaqsınız. Bu qədər ağıllı ballar. Bizim bugünə olan dərsimiz yekunlaşmaq üzrədir. Biz bugün ədəb qaydaları ilə tanış olduq və ədəbli insanın digər şəxslər tərəfindən sevildiyini öyrəndik. Ona daha çox hörmət olunduğunu öyrəndik. Və sonda bizi daim izləyən koronavirus təhlükəsindən qorunmağın yollarını bir daha xatırlayaq. Maska taxırıq, əllərimizi dezinfeksiya edici vasitələrlə təmizləyirik və ara məsafəsini gözləyirik. Belə olduqda həm özümüzü, həm başqalarını koronavirus təhlükəsindən qoruyacağıq. Sağ olun, ağıllı balalar, sağlam olun, növbəti dərslərdə görüşənə qədər. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz Azərbaycan xalq musiqisi Rus bəstəkarlarının yaradıcılığında dərsidir. Bu məlumatla dərsliyimizin 26-27 səhifələrində tanış ola bilərsiniz. Azərbaycan musiqisi çox əsrarəngiz bir xüsusiyyətə malikdir. Azərbaycan xalq musiqisindən başqa xalqların bəstəkarları öz əsərlərində geniş istifadə etmişlər. Xalqımızın təbiətini, gözəlliyini özündə əks etdirən Azərbaycan xalq mahnılarından biri də Ninnidir. Ninni beşik nəğməsidir. Rus bəstəkarı Mikhail İppolitov İvanov Türk fraqmentləri simfonik əsərinin birinci hissəsində Ninni Azərbaycan xalq mahnısından istifadə etmişdir. Amma o bu mahnının xarakterini dəyişmişdir. Tempini tezləşdirmiş və marş xarakterində istifadə etmişdir. Yeni bir musiqi parçası yaranmışdır. Amma melodiyasını eyniliklə saxlamışdır. Gəlin sizinlə Rus bəstəkarı Mikhail İppolitov İvanovun Türk fraqmentləri simfonik əsərinin birinci hissəsindən bir parçanı dinləyək. Əziz uşaqlar, Mikhail İppolitov İvanovdan başqa digər bəstəkarlar da Azərbaycan musiqisinə müraciət etmişlər. Məsələn, Ringo Glir, Mikhail Glinka. Rus bəstəkarı Mikhail Glinka Ruslan Vəlidmila operasında
İran qızlarının xoru əsərində Azərbaycan xalq mahnısı qaladan qalaya mahnısından istifadə etmişdir. Əziz uşaqlar, indi isə gəlin sizinlə bir sual ətrafında araşdırma aparaq. Rus bəstəkarları Azərbaycan xalq musiqisindən öz əsərlərində necə istifadə ediblər? Bunun üçün gəlin sizinlə müqayisə aparaq. Mikhail Ivanovich Glinka Ruslan və Lidmila operasında İran qızlarının xorunda qaladan qalaya Azərbaycan xalq mahnısından istifadə etmişdir. Burada Mikhail Ivanovich Glinka musiqisini saxlamışdır. Deməli, oxşar cəhəti musiqisidir. Hər iki musiqi əsərinin oxşar cəhəti ondan ibarətdir ki, onların hər ikisi eyni bir musiqiyə malikdirlər. Amma xarakterləri fərqlidir. İran qızlarının xorunu xor ifa edir. Xor ifa edir. Və simfonik alətlər orkestrinin müşayiəti ilə ifa olunur. Qaladan qalaya Azərbaycan xalq mahnısını isə xanəndə ifa edir. Və o, Azərbaycan triosunun muğam üçlüyünün müşayiətində ifa olunur. İndi isə Mikhail İppolitov İvanovun Türk fraqmentləri simfonik əsəri ilə Ninni Azərbaycan xalq mahnısını müqayisə edək. Bunun üçün gəlin sizinlə Ninni Azərbaycan xalq mahnısını öyrənək. Uşaqlar, onu da demək istəyirəm ki, lay-lay bayatı üzərində yazılır. Hər insan bayatını müxtəlif melodiyalar üzərində oxuyur. Bizim ilk eşitdiyimiz laylalar və ninilər idi. Onları analarımız, nənələrimiz bizə körpə ikən oxuyurdular. İndi isə gəlin sizinlə dinlədiyimiz iki musiqini müqayisə edək. Rus bəstəkarı Mikhail İppolitov İvanov Türk fraqmentləri simfonik əsərində Ninni əsərinin musiqisindən istifadə edib. Deməli, bu əsərlərin oxşar cəhətləri onların musiqisinin eyni olmasıdır. Oxşar cəhətləri musiqilərinin eyni olmasıdır. Bəs fərqli cəhətləri? Türk fraqmentlərinin birinci hissəsi tez tempdədir və marş xarakterlidir. Ninni Azərbaycan xalq mahnısı isə mülayim tempdədir. Dərsliyimizdə verildiyi kimi biz burada araşdırmanı da görə bilərik. Bu isə kitabımızda olan araşdırmadır. Bununla siz tanış ola bilərsiniz. Ninni Azərbaycan xalq mahnısının xarakteri və ifa tərzi haqqında danışılır. Melodiyası mülayim tərzdədir. Melodiyasını səslə yaxud fortepiananın müşayiəti ilə oxumaq olar. Türk fraqmentlərinin xarakteri və ifa tərzi. Melodiya marş xarakterlidir. Melodiyanı simfonik orkestrin müşayiəti ilə ifa etmək olar. Biz belə nəticəyə gələ bilərik ki, tarixən Rus bəstəkarları öz əsərlərində Azərbaycan xalq musiqisindən geniş istifadə etmişlər. Burada musiqinin melodiyası dəyişilmədən saxlanmışdır, amma ifa tərzi dəyişdirilmişdir. Bununla da dərsimiz bitdi. Özünüzü və yaxınlarınızı qoruyun. Əllərinizi tez-tez yuyun. Sosial məsafə gözləyin. Sağ olun, hələlik.